Salam əziz tamaşaçılar. Bugün 26 sentyabr 2016-cı il tarixdə Azərbaycan Respublikasının konstitusiyasına ediləcək dəyişikliklər və əlavələri müzakirə edəcəyik. Nəzərinizə çatdıraq ki, verilişimiz debat xarakterli olduğu üçün biz iki qonağı dəvət etmişdik. Azərbaycan Demokrat Partiyasının sədri hörmətli Sərdar Cəlaloğlu və müasir Azərbaycan Partiyasının sədri Hafiz Hacıyev. Lakin verilişə az müddət qalmış Hafiz Hacıyev bizə məlum olmayan səbəblərə görə verilişə gəlməkdən imtina etdi. Mən verilişin məsələnin müzakirəsinə keçmək istəyirəm. Sədər bəy, bildiyimiz kimi 26 sentyabr 2006-cı ildə Azərbaycan Respublikasının konstitusiyasına əlavə və dəyişikliklər nəzərdə tutulur və ümumiyyətlə bu barədə referendum haqqında ilk olaraq sizin fikirlərinizi almaq istəyirəm, sonra konkret suallar ünvanlayacağım. Əvvəlan deyim ki, referendum bir demokratik prosedurdur və xalqın, dövlətin və millətin həyatının ən mühüm məqamları ilə bağlı ümumi rəyin öyrənilməsinə xidmət edir. Bir çox ölkələrdə referendum elə rəy sorğusu kimi nəzərdə tutulur və rəy sorğusundan eyni dəyərləndirilir. Çox təəssüf ki, Azərbaycanda bu referendumun bir qanunvericilik təşəbbüsü kimi, bilavasitə qanunvericilik təşəbbüsü kimi təqdim olunur. Bu, bir tərəfdən referendum çox vacibdir, millətin rəyi öyrənilir. Digər tərəfdən referenduma çıxan məsələlər ciddi hüquqi məsələlər olduğuna görə referendumun nəticəsi həqiqət ifadə eləməyəcək. Niyə? Bugün bu referendumda çıxanmış bir çox məsələlər var ki, hətta ixtisaslı mütəxəssis bir hüquqşünası siz dəvət edib həmin məsələləri şərh etməsini istəsəz, görəcək ki, o çətinliyə düşür. İndi bu məsələyə uzaq bir dağ kəndində heç bir hüquqi təhsil olmayan, hətta heç bir təhsil olmayan bir sadə vətəndaş həyə yox cavabı verməlidir. Bir insan bilmədiyi şeyə həyə yox cavabı verirsə, siz nə dərəcədə həmin insanın rəyini ixtisaslı bir rəy kimi qəbul edə bilərsiniz? Ona görə də adətən referendumlarda daha çox rəy sorğusu kimi həyata keçirir. Sonra o rəy sorğusu əsasında qanunverici təşəbbüsündə olan insanlar, hüquqdan başa çıxan konstitusiyanın hüququnun nə olduğunu bilən insanlar, hüquqi təhsil olan insanlar həmin rəy sorğusundan alınan nəticələri hüquqi normalara çevirirlər. Bu məsələnin birinci tərəfi. İkinci tərəfi, bilirsiniz ki, Azərbaycanda ümumiyyətlə belə bir məşhur hüquqda fikir var ki, qanunlar nə qədər köhnəlir, bu da paltar kimidir. Paltar köhnəndə necə ki, insanın əyninə yaxşı oturur. Qanunlar da nə qədər uzun ömürlüdür, bir o qədər kamildir. Amma biz görürük ki, Azərbaycan konstitusiyası qəbul ediləndən bu tərəfə dəfələrlə konstitusiyaya ya Milli Məclisdə ya da bu cürə referendumdan bağlı çoxlu dəyişikliklər edir. Məsələn, 2009-cu ildə biz yenə də bir referenduma getmişdik. Bu onu göstərir ki, hələ də hətta bu konstitusiyanı qəbul edənlər də etiraf edirlər ki, Azərbaycan konstitusiyası, o cümlədə Azərbaycan qanununa təkmil deyil, beynəlxalq hüquqa cavab vermir, beynəlxalq standartlara uyğun deyil, bu referendumların keçirməsi gözləyir. Və çox güman ki, bundan sonra da bu konstitusiyayla bağlı çoxlu referendumlar keçirmək lazım. Çünki konstitusiya özü, bizim konstitusiya üç müxtəlif konstitusiyanın sintezindən götürülüb, İtaliya, Fransa, Almanya konstitusiyaları və hakimiyyətin maraqlarına uyğun, harada ki, tutaq ki, icra hakimiyyətinin səlahiyyətləri böyüdür, o konstitusiyaya götürülüb, harada ki, Milli Məclisin səlahiyyəti azdır, orada o konstitusiyaya götürülüb, harada ki, məhkəmə nəzarəti, tutaq ki, icra hakimiyyətindən asılıdır, o ölkənin konstitusiyası götürülüb və belə bir sintetik konstitusiya ortalığa gəlib ki, baxırsınız konstitusiyaya, prezidentin 110 səlahiyyəti var, heç bir məsuliyyəti yoxdur. Baş nazirin heç bir səlahiyyəti yoxdur, amma baş nazirdir və dövləti idarə edir. Eyni zamanda Amerika Birləşmiş Ştatları da bunu xüsusilə qeyd eləmiş, Azərbaycan parlamenti bir çarəgüzarlıq idarəsidir, yəni konstitusiya ilə Azərbaycan Milli Məclisinin heç bir hüququ yoxdur, heç bir ciddi səlahiyyəti yoxdur və bu konstitusiyada onun əlindən bir neçə mühüm səlahiyyət da alınıbdır. Ondan biri növbədən kənar prezident seçkilərinin keçirməsi səlahiyyətidir, hansı ki bu prezidentə verilib. Prezident özü növbədən kənar prezident seçkiləri keçirir. Bu da bir absurddur. Bir insan prezident seçilibsə, o nəyə görə əvvəlcədən əgər səhhətində ciddi problem yoxsa və vəzifəsini icra etməsi üçün ciddi problem yoxsa, o necə prezidentlikdə növbədən kənar prezident seçkiləri eləmir, özü prezidentdən gedə bilər. Buradan bir məntiq çıxar. Əgər bir insan vəzifələrini icra edə bilmirsə, o insan nə dərəcədə növbədən kənar prezident seçkiləri haqqında qərar qəbul etməyə yararlıdır onun fikirlər. Yəni, əgər mən öz vəzifəmi icra etmək imkanına malik deyiləm. Bu cürə mühüm bir qərarı mən necə bəs hansı imkanına verə bilərəm?
Burada bir nonsens var. Ona göre de bu meselenin özü de başka devletlerde de parlamente çıkarılır. Parlamentte ne için prezident vaktinden kabak istifaya gelir? Buna hansı sebepler var? Geniş müzakere olunur. Ve hakikaten de növbeden kendine prezident seçkilerinin kesilmesinin esasları dəqiq şəkildə məlum olandan sonra və pərdəarxası hər hansı bir oyunun getmədiyi məlum olandan sonra parlament növbədən kənar prezident seçkilərinin keçirilməsi haqqında müəyyən qərar verir. Bu həm də hakimiyyət bölgüsüdür. Bölgüsü və qarşılıqlı nəzarət prinsipinə uyğun belə olmalıdır. Yəni Milli Məclisin prezident hakimiyyəti üzərində, prezidentin Milli Məclis üzərində, məhkəmə nəzarətinin həm Milli Məclis həm də tutaq ki, prezident üzərində müəyyən bir nəzarəti olmalıdır və bu qarşılıqlı əlaqədə bu üç orqan doğrudan da ali hakimiyyət orqanları kimi fəaliyyət göstərə bilər. Mən bu referendumun maddələrini ayrı-ayrı xüsusilə qeyd eləmək istəyirəm. Deməliyim ki, bir mənalı şəkildə referendumdan çıxarılan bütün maddələrin hamısı pisdir, ziyanlıdır, regresivdir demək olmaz. Məsələn, burada bir çox maddələr var ki, o maddələr ümumi xalqımızın mənafələrinə uyğundur. Onların məsələn tutaq ki biri düzdür bu qeyd edilməsə də burada qanunla müəyyən edilmiş hallar istisna olmaqla lokat qadağandır. Bu tətil hüququ ilə. Bu lokat bilirsiniz məsələn bir məsələdə fəaliyyətlər tətil edilsə həmin məsələnin direktoru həmin məsələni bağlayıb fəaliyyətləri tökür eşiyə. Buna lokat deyilir. Bu qadağan olunubdur. Qanunla müəyyən edilmiş. Yəni fəaliyyət tətil edilsə sən o tətilləri onu cəzalandıra bilmərsən. Bu məsələn fəaliyyətlərin hüquqlarını biraz genişləndirir. Onlar tətil edə bilərlər və bu zamanda o məsələni bağlayıb onları işsiz heçkəs buraxa bilməz. Bu fərlilərin xeyrinədir. Başqa bir maddə bu Avropa İnsan Haqları Xartiyasının tələblərinə uyğun. Məsələn, hər kəsin hüquq və azadlıqlarının inzibati qaydada və məhkəmədə müdafiəsində təminat edir. Bu inzibati qaydada bura əlavə olunubdur. Bu əvvəlki hissəsi var. Amma inzibati qaydada hansıdır? Bu məhkəməyə qədər ki, bizdəki həbs qəti kimi tədbir var, polisdə saxlanma var, müvəqqəti saxlanma var. Bu dövrdə olan mərhələdə hüquqların müdafiəsindən gedir və doğrudan da Azərbaycanda məhkəməyə qədər insanların hüquq vəzifələrinin qobuz surətdə pozulmasının biz şahid olmuşuz. Məsələn, həbs qətim qədərin tədbiri seçilərkən vətəndaşların tutaq ki, belə deyək, həbs cəhdi zamanı və s. həddən artıq ciddi hüquq pozuntuları olur. Və burada da o inzibati qaydaların qorunması zamanı vətəndaşların hüquqlarının qorunması ilə bağlı xüsusi bir maddənin salınması bu müsbət aldı. Və yaxud da tutaq ki, bu ağlabatan bir müddətdə bu şeylərə baxılmaz, hüquqlara baxılmaz. Əksinə baxsan, burada bu ağlabatan müddət kimin ağlına batan müddətdə qorunmalı? Bir tərəfdən bu maddə özü bütünlükdə yaxşı bir maddədir. Çünki, belə deyək, vətəndaşların hüquqlarının qorunmasının zamanlaması məsələsidir. Amma eyni zamanda bu ağlatan müddət məsələsi də qeyri-müəyyəndir. Burada konkret olaraq göstərilməlidir. Bundan əvvəl Cinayət Prosesi Məcəlləsində var. Tutaq ki, həbs qəti neçə ay ola bilər, ondan sonra ikinci dəfə neçə ay ola bilər, bir vətəndaş istintaq altında neçə il saxlanıla bilər və s. və s. Bunlar hamısı qanun Cinayət Prosesi Məcəlləsində normallaşdırır və Konstitusiyada bunun ağla batan bir müddət kimi qeyd edilməsi mən elə bilirəm ki, bir o qədər də xoşa gələn bir hal deyil, belə deyək. Və yaxud da məsələn, Konstitusiya edilən dəyişikliklərdən biri, bu da yenə də insan hüquq və azadlıqlarına bağlı maddəyə əlavə edilibdir. Hər kəsin inzibati, icraat və məhkəmə prosesində dinlənmək hüququ vardır. Bu hüquq beynəlxalq hüququn normasıdır, hər bir insanın effektli müdafiəsi ilə bağlıdır. Bunu bir maddə kimi sanıblar. Mən elə gəlir ki, məhkəmələrdə onsuz da hamını dinləyirlər, amma bu hüququn da salınması bir qədər belə deyə də genişləndirir. Digər bir məsələ, hər kəsin dövlət orqanlarının ona münasibətdə öz başlığında istisna edən vicdanlı davranışa hüququ vardır. Bu çox ciddi bir məsələdir. Azərbaycanda məsələn bizdə bayraq meydanı sökülərkən və yaxud da indi bu qış parkı sökülərkən vətəndaşlarla öz başına rəftar olur, çıxarılır zoruna və s. və s. Burada Konstitusiyada artıq vicdanlı davranış məsələsi qoyulub ki, vətəndaşların hüquqlarının qorunması zamanı onlara qarşı qeyri vicdanı rəftar eləmək olur, evini söküb küçəyə atmaq olmaz. Səhəbə, bu vicdanı davranış hüquq termini deyil. Bu kriteriyalar necə mənəlləşdirilə davranışının hər anın özünün öz düşüncəsinə görə vicdanın davranış qaydaları var. Təbii ki, bu Konstitusiyada bir çox məsələlər var ki, indi bu barədə danışacaq, onlar hüquqi terminlədir və yaxud da insan hüquq azadlarına aid edilmir. Bu vicdan məsələsi
2000-ci ildə parlament seçkilərində ATƏT-in Azərbaycanda keçirilən parlament seçkilərlə bağlı müəyyən etdiyi kriteriyalardan biri idi. Orada deyildi ki, biz bilirsiniz, seçkilər azad, bərabər keçirilməlidir. Eyni zamanda orada bir də vicdanlı keçirilməlidir. Bu vicdanlı keçirilməli subyektiv amildir. İnsanların vicdanını biz necə ölçə bilərik faktiki olaraq. Beynəlxalq hüquqda vicdan dini hüquqa, inanca aid olan bir məsələdir. Yəni bu bir qədər yayğın bir məsələdir. Hər halda bir qədər belə dedim, gözəlləşdirib qanunu. Düzdür, bunun elə bir ciddi bir şey yoxdur. Bu da daha ciddi hüquqi termin işlənməlidir. Digər ən mühüm məsələ, vətəndaşlarımız da bunu bilməlidir ki, bu referendumda vətəndaşların xeyrinə mən deyərdim ki, bir dənə əsas bir maddə qəbulu, bu da 68-ci maddənin 4-cü hissəsidir ki, dövlət qulluqçularının, dövlət orqanlarının, ictimai təşkilatların, bələdiyyənin və s. vətəndaşlara vurduğu ziyanın ödənilməsi məsələsi var ki, bu da konstitusiya ilə təsbit olunubdur. Yəni, hüquq və azadlıqlarına dəymiş ziyana görə onların təminatının pozulmasına görə mülki məsuliyyət. Yəni, hər bir vətəndaş ona dövlət bir ziyan vuracaqsa, məsələn, tutaq ki, siz elektrik avadanlığı işlədiniz, sizə xəbər vermədən elektrikə kəsdiniz, sizin evinizdə çoxlu tutaq ki, elektrik avadanlığı yandısa, buna görə siz dövləti məhkəmə verib, onu kompensasiya ala bilərsiniz. O cümlədən, hüquqlarınızın və digər, belə deyək də, sizə məxsus olan digər şeylərin pozulması ilə bağlı bu cürə şeylər əldə edə bilərsiniz. Amma bunların müqabilində bu referenduma bir çox maddələr çıxarır. Bu maddələrin bir çoxu ilə razılaşmaq olmaz və açıq deyim ki, bir mənalı müsbət bir Azərbaycanın mənəfəyinə uyğun bir maddələr olduğunu demək olmaz. Əslində, baxsan, bu referendum nə vaxt meydana çıxıb? Biz bu məsələni demədən, bu referendumdakı məsələnin mahiyyətini izah edə bilmərik. Biz ki, Azərbaycanda həm qlobal iqtisadi böhranın təsirindən bir böhran yaşanır, həm də Azərbaycan iqtidarının apardığı yanlış neft siyasəti nəticəsində Holland sindromunun biz yaşayırıq bu dəqiqə. Yəni, bugün Azərbaycanın düşdüyü vəziyyət bir tərəfdən Holland sindromunun nəticələrdir, hansı ki, 1990-cı bu neft kontraktları imzalanırken istər beynəlxalq ekspert, istər müxalifət, istərsə də bir tərəf mütəxəssislər dəfələrlə hökuməti xəbərdar eləmiş ki, bu cürə neft siyasəti, yəni iri layihələrin həyata keçirilməsi, neft pullarını qeyri-istehsal sahələrinə yönəldilməsi, Azərbaycanda qeyri-neft sektorunun inkişaf etdirilməməsi Azərbaycana çox ciddi təhlükəli gələcək vəd edir və iqtisadi çöküş vəd edir və bugün biz görürük ki, Azərbaycan iqtisadi cəhətdən çökmə vəziyyətindədir və bu çökmə getdikdə dərinləşir. Birinci səbəb budur. İkinci səbəb isə beynəlxalq qlobal iqtisadi böhranın Azərbaycana vurduğu təsirdir. Qlobal iqtisadi böhran Avropanın bütün ölkələrin iqtisadiyyatına ciddi şəkildə təsir edir. Hətta bugün bilirsiniz, Çin iqtisadi cəhətdən bankrot vəziyyətindən düşür, Amerikanın özü default vəziyyətindən düşür. Bir çox Avropa ölkələri, Yunanistan, İtaliya, Portugaliya, İspaniya və s. çox ağır vəziyyətdir. Hətta İngiltərənin son vaxtlar milli valyutası 20-30% öz dəyərini itirir. Bu, qlobal iqtisadi böhranın bütün dövlətlərə vurduğu ziyandır. Eyni zamanda Azərbaycan iqtidarının apardığı qeyri-sağlam neft siyasəti də bunun üzərinə gələndə Azərbaycan bütün dünyada ən ağır iqtisadi böhrana düşmüş ölkələrdən biri hesab oluna bilər və o vəziyyətdədir. Bugün, məsələn, biz tez-tez bizim hakimiyyət özünü Cənubi Qafqazda ən güclü dövlət hesab olunur. Amma istər beynəlxalq təşkilatların, istərsə də real Azərbaycan, Ermənistan və Gürcüstan dövlətlərinin rəsmi statistikalarını baxdıqda biz görürük ki, Gürcüstan və Azərbaycanda adam başına düşən milli gəlir istehsalı Azərbaycandan çoxdur. Gəlirlər Azərbaycandan çox, baxma ki, biz neft çıxadırıq, qaç çıxadırıq və s. Həyat səviyyəsi Azərbaycandan çox-çox yüksəkdir. Məsələn, dövlət kimi, ola bizim ki, büdcəsinin həcminə görə, Azərbaycan iri büdcəli bir dövlətdir, amma əhalinin yaşam səviyyəsinə görə, vətəndaşların yaşam səviyyəsinə görə Ermənistandan və Gürcüstandan çox-çox aşağı bir səviyyədə bir yer tutur. Bu da onu göstərir ki, Azərbaycan vətəndaşının sosial və İqtisadi müdafiəsi çox zəifdir. Bu cürə vətəndaşların dövlətin müdafiə etməsi də zəif olur. Yəni, nə qədər vətəndaş zəif sosial-iqtisadi hüquqlara malikdirsə, o dövlətin problemlərinin həllində bir o qədər zəif inkişaf iştirak edir və bir o qədər də onun müqamət qüvvəti aşağı olur. Buradan gəldiyimiz nəticə nə olacaq? Məsələn, vətəndaşlarımız apolitik vəziyyətdədir. Bu referendumu keçirdirsiniz. Bu referendumda, keçən referendumda biz müşahidə eləmişdik, 3% vətəndaşlar iştirak edirdi. 97% iştirak eləmirdi. Düzdür, Azərbaycanda, bilirsiniz, kvota yoxdur. Yəni, gələn vətəndaş, seçkiyə gələn vətəndaşların sayı kvota kimi götürür. Yəni, bir nəfər gəlib bu referendumu, hədəsə bu referendum qəbul olunacaq. Amma
Bu məsələnin formal tərəfi, bir də məsələnin faktiki tərəfi. Vətəndaşlar səs vermədiyi heç bir qanunların icrasında aktiv şəkildə iştirak eləmirlər. Yəni vətəndaşlar üçün bu konstitusiya və qanunlar heç bir əhəmiyyəti yoxdur. Yəni bir formal qanunlar sistemi var, bir də vətəndaşların özlərinin aşağılarda müəyyənləşdirdiyi ictimai davranış sistemi var ki, ona qarabazar deyirik, digər qeyri-qanun. Bəli, qeyri-qanun, məsələn qeyri-qanun münasibətləri, məhkəməyə müraciət edib gedir, reketlərə müraciət edir, öz münasibətlərini qanun çərçivəsində yox, rüşvətlə, korrupsiyanın və əksinə korrupsiyanın və rüşvətin çiçəklənməsinin səbəblərindən də biri odur ki, ölkənin qanunları real ictimai siyasi münasibətlərə uyğun olmur. Ona görə vətəndaşlar real vəziyyətdən çıxış edib, qanun bir halda ki, onlara bu imkanları vermirsə, real vəziyyətdə daha asan yollar tapılır. Bu da qanundan yayınmaqdır. Məsələn, bizim vətəndaşlar o qədər tutaq ki, məsələn, vergi tamojnada, gömrükdə o qədər yüksək vergi rüsumu qoyurlar ki, vətəndaşlar məcbur olur ki, cinayət yollarını ən azı, məsələn, bir məhsul, başqa bir məhsul içərisində gizlədib, Azərbaycana gətirilir. Bununla bağlı çoxlu faktlar da var. Və yaxud da, məsələn, digər bu kimi qanundan yayma hallarına cəhd edir. Çünki niyə? İctimai münasibətlərindən, qanunlar arasında böyük ziddiyyət var. Təbii, siz hesab edirsiniz ki, 14 il ərzində təqribən 2012, 2009 və 2016-cı illərdə 3 dəfə referendumun keçirilməsi siyasi hakimiyyətin yəni istəyi ilə baş verən prosesdir. Bu onu göstərir ki, birinci göstərir ki, Azərbaycanda bu hakimiyyətin dövründə qəbul edilmiş konstitusiya başdan sonra hazırlanmış bir hüquq sənəd olub. Və ona görə də o konstitusiya və o konstitusiyadan doğan qanunların hamısı Azərbaycanda insan hüquq və azadlığının məhdudlaşdırılmasına gətirib çıxarıb. Bu referendumların belə ardıcı çıxması bunu göstərir. Və hətta bundan sonra da referendum keçirilməsi yaxın ki 1-2 ildə yenə referendum keçirəcəklər. Çünki bu konstitusiya, məsələn Amerika konstitusiyası qəbul olunub 200 il bundan qabaq, indiyə qədər cəmi 10 dənə ora düzəliş əlavə edilib. Ona görə Amerika qanunları, məsələn İngiltərəni götürək, İngiltərədə 16-cı əsrdə qəbul edilmiş bəzi qanunlar var ki, bu gün də qüvvədədir. Amma Azərbaycanda bizim bu qanunların yaşına baxsanız, elə bu konstitusiyada da yaş sensi götürüb, elə bil ki, qanunlardan da yaş sensi götürüb. Yəni, qanun 20 il, 30 il mövcud olmalıdır. Azərbaycanda qanun 1 il, 6 ay, 5 ay mövcud olur. Yəni, necə ki, deyir prezident deyə, 35 yaş deputatlığa, 25 yaş götürüb. Elə də elə bil ki, Azərbaycan konstitusiya və qanunlarında yaş sensi, müddət sensi aradan götürüb. Gündə qanunu dəyişmək olar. Gündə qanunu dəyişmək, gündə konstitusiyanı dəyişmək, belə tez-tez konstitusiyanı dəyişmək, dövləti qeyri-ciddi bir duruma salır və qanun və konstitusiyanın işləməməsinin səbəblərindən də vurub bu tez-tez dəyişilmələrdir. Yəni bu dəyişilmələr artıq, eyni zamanda bu dəyişilmələr özü həm də Azərbaycan cəmiyyətinin sosial tələbi olmalıdır. Bax, bugün sual verirəm. Bizim indiyə qədər qarşımıza çıxan problemlərin hansı bu normalara ilə bağlı idi ki, bugün bu normalar qəbul edilir? Və yaxud da ölkədəki ağır sosial-iqtisadi şəraitdən bu referendumdan sonra qəbul edəcəyimiz konstitusiya necə xalqa kömək edəcək və yaxud da necə bizə kömək edəcək? Biz bu suallara cavab verməliyik. Çünki konstitusiya və qanunlarda dəyişirlər ölkədə yaranmış real vəziyyəti pozitiv istiqamətdə dəyişdirməyə xidmət eləməlidir. Əgər bizim ölkəmizdə bugün İqtisadi böhran varsa və bu iqtisadi böhran sürətlə siyasi böhrana doğru inkişaf edirsə və bu siyasi böhran da elə gətirib sonda bu konstitusiyon dəyişikliyə gətirib çıxaracaqsa, tutaq ki, hökumət çox ağıllı bir iş görür və siyasi böhransız konstitusiyon dəyişikliyə gətirir. Ancaq bu konstitusiyon dəyişikliklər siyasi böhranın qarşısını alacaqmı? Bu müddalardan görünür ki, burada məqsəd heç də siyasi böhranın qarşısını alıb ölkəni düzgün bir istiqamda yönətmək yox, əksinə siyasi böhranın qarşısını daha regresiv üsullarından almağa xidmət edir. Məsələn, burada bir çox müddəaların ayrı-ayrı məsələlərə gərək biz diqqət edək. Məsələn, bu xüsus mülkiyyət sosial öhdəliklərə səbəb olur. İlk dəfə Azərbaycanda 92-ci ildə mən bu məsələni qaldırmışam ki, Azərbaycanda şəxsi mülkiyyətlə xüsus mülkiyyəti insanlar fərqləndirə bilmir. Adamlar elə bilirlər ki, xüsus mülkiyyət şəxsi mülkiyyətdir. Gedir bir zavoda özəlləşir, ondan sonra onu sökür, yerində bir dənə özünə otel tikir ya da villa tikir. Bu başa düşmür ki, bu xüsus mülkiyyət sən sərəncam hüququ sənindir, amma mülkiyyət özü sənin deyil. İstənilən vaxt milliləşdirilə bilər, istənilən vaxt onu dövlət səndən ala bilər və s. Məsələn, Azərbaycanda özəlləşdirmə həyata keçirdilər. Minlərlə zavod, fabrik özəlləşdirilir. Bugün Azərbaycanda bir dənə fabrik, zavod qalmıyor. Çünki niyə? Xüsus mülkiyyətə keçəndən sonra o adamlar belə hesab elədilər ki, bu bunların şəxsi mülkiyyətdir. İstəyərəm sökərəm, istəyərəm dağıdaram, istəyərəm bağlayaram və s. Elə də elədilər və Azərbaycan iqtisadiyyatını çöktürdülər. İndi, eyni zamanda xüsus mülkiyyət
əmlakın böyük bir hissəsi dövlətdən alıb xüsusi mülkə, xüsusi sektora verildiyinə görə dövlətin gücü çatmır sosial sferanı tam təmin eləsin. Buna görə də bütün dünyada könüllü olaraq xüsusi mülkiyyət bu sosial öhdəlikləri öz yerlərinə götürürlər. Məsələn, Türkiyədə diqqətlə baxsın, universitetlərin hamısını özəl sektorların nümayəndələri tikib. Xəstəxanaların böyük əksəriyyəti xüsusi mülkiyyətçilər tikib. Yolları onlar salır, körpüləri salır. Amerikada da belə, dünyanın hər yerində və yaxud da fondlar yaradırlar, yardım fondlar, qaçqınlar. Məsələn, Azərbaycan ən böyük problemlərin biri qaçqın problemidir. Məsələn, və yaxud da Azərbaycanda xüsusi qrup xəstələr var ki, bunlar böyük maliyyə vəsaitləri təbii dövlət bunu özlərinə götürə bilmir. Və yaxud da indi son vaxtlar şəhid ailələr sayı artmağa başlayıb və dövlət kifayət qədər bura vəsait vermədi. Belə hallarda xüsusi mülkiyyət dövlət sektorunun böyük bir hissəsini öz əlinə aldığına görə o sosial proyektlərdə iştirak edir. Amma bu könüllü olmalıdır. Amma indi baxın, Konstitusiyanın 29-cu maddəsində artıq maddə əlavə edilib ki, xüsusi mülkiyyət sosial öhdəliklərə səbəb olur. Bu o deməkdir ki, artıq sosial öhdəlik məcburi bir norma kimi xüsusi mülkiyyətçilərin üzərində. Məsələn, sabah gəlib sizə deyəcəklər ki, dövlət vergisindən başqa siz həm də gedib 2 kilometr yol salmalısınız, gedib siz həm də məktəb tikməlisiniz, siz gedib həm də xəstəxana. Bu könüllü olmalıdır. Xüsusi mülkiyyətin üzərində sosial öhdəliyi qoyanda kim bunu tənzimləyəcək? Hansı qaydada qoyulacaq? Bu çox ciddi Azərbaycanda bazar iqtisadiyyatının inkişafının tələblərinə zidd bir müddadır. Bir neçə konkret sual vermək istəyirəm. Mülkiyyət hüququ ilə bağlı torpaqların yəni xüsusən o barədə vətəndaşın, yəni sahibkarın torpaqlar üzərinə vəzifələrinin, hüquqlarının məhdudlaşdırılması barədə. Əslində bu elə o bəyək dediyim məsələ ilə bağlıdır. Xüsusi mülkiyyət həm torpaq üzərindədir, həm də bir məhsə üzərindədir. Əgər məhsə üzərində siz dediyiniz kimi səmərəli istifadə məqsədi ilə xüsusi mülkiyyət üzərində hüquq məhdudlaşdırmışsa, məsələn, fabriki özəlləşdirib, sonra onun sökümünə etkibsə, onu deməz deyirəm. Əlindən alma deməz. Təbii ki, bu məhdudlaşdırmaq əlindən torpağın sərincəm hüquqi əlindən almaq deməkdir. Nəcə başqa mülkiyyətə bunu tətbiq eləmirsiniz bu müddəni? Ancaq torpağa, bu da onu göstərir ki, son vaxtlar Azərbaycanda bu torpaq çox qiymətli, yeganə artıq gəlir vasitəsində çevrilib. Bu da kurot tikməyinə əminə. Sabah məsələn, kimisə torpağına göz düşəcək, hə, süni maneələr yaracaqlar, su varma məsələsində mane yaracaqlar və yaxud da məsələn, torpağın aşılanması ilə bağlı müəyyən vətəndaşın gücü çatmaz. Yəni, həmin arazdan torpaqların məhdudlaşdırıb alacaqlar ki, sən bu torpaqlardan istifadə edə bilmirsən. Əksinə baxsan, bu xüsusi mülkiyyət torpaqla və xüsusi mülkiyyət üzrə bu cürə ayrı seçkiliyin özü də qanuna ziddi və ədalətsiz bir müddadır və bu müddanın bura salınması mənə deyək ki, tamamilə yanlışdır. Mən diqqətimi çəkdi 49-cu maddədə sərbəst toplaşmaq azadlığı ilə bağlı. Burada qeyd olunur ki, ictimai qaydanı və ictimai axlaq pozmaq şərti ilə, pozmamaq şərti ilə. Yəni, bu özü də biraz... Bu təkcə fikir və söz azadlığı. Bundan qabaq siz diqqətən fikir versəz, burada şəxsi toxunmazlıq hüququnda əksinə baxsan, informasiya hüququnun məhdudlaşdırılması bağlı 3 dənə maddə əlavə ediblər. Məsələn, burada yazır ki, hətta bir adamın etnik kimliyini elan eləmək olmaz. Məsələn, mən bilməm, bunun nəyi cinayət yaradır? Məsələn, biz deyirik ki, hakimiyyətdə erməni mənşəli, atası erməni olan, özü erməni olan və ya da əyyət yoldaşı erməni olan bir nəfər nazir var. Məsəl üçün deyirəm. Bunun nəyi cinayətdir ki, bu konstitusiya salınıb ki, o adamın etnik mənsubiyyəti, din və yaxud da indi gülənçilərə qarşı böyük bir hərəkət gedir. Türkiyədə, eləcə də Azərbaycanda. İndi bu konstitusiya yazırlar ki, onun dini mənsubiyyəti haqqında məlumat yaymaq olmaz. Bu o deməkdir ki, bu gülənçilər kimi dini pərdə altında gizlənmiş dəstələrin nümayəndələri hakimiyyətin istənilən qolunda təmsil oluna bilərlər, xalqa qarşı, dövlətə qarşı istənilən cinayətə keçirə bilər, amma kimsə deyə bilməz ki, bu vəhabidir və ya nurçudur və yaxud da gülənin tərəfdarıdır. Yəni, bu mənada və bu maddəni indiki Azərbaycan reallıqlarında və Türkiyədə baş verən hazırlıq, əksinə bunu yazılmamadı, dini və etnik mənsubiyyəti niyə bildirilmədi vətəndaşı? Tutaq ki, şəxsi həyatına toxulmazlıq başa düşürük. Bunun intim həyatı var, ailə həyatı var. Amma əgər bir adam dövlət vəzifələrində işləyirsə, yəni konkret olaraq xalqın taleyi ilə məşğul, bu adamın kimliyi, çünki niyə? Bəzi dini inançlar, bəzi etnik qruplar Azərbaycana qarşı düşmən siyasət apara bilər. Məsələn, burada yuxarıda zorakılığın bağlıdır. Bəzi dini inançların, məsələn, vəhabilər bilirsiniz, zorakılığın rəsmi şəkildə bunlar qəbul edirlər. Abdülvahabın fikri var ki, canı və malı halaldır şiələrin tutaq ki. Hətta bu yaxınlarda oğul öz atasının doğum atası. Təbii ki, bu beləncədir. İndi nəyə görə biz kiminsə dini və etnik mənsubiyyətini bilməməliyik ki, bizi idarə edən hansı dinə inançlar
inanır və hansı etnik mənsubiyyətə aid. Axı onun və məsələn bəlkə Gülənin adamıdır, la prezidentdir, Gülənin adamıdır. Sabah Amerikadan bir tapşırıq gəldə o xalqa qarşı necə ki Türkiyədə eləmişdir, istəndən çevriliş eləyə bilər. O cümlədən müdafiə nazirimizin hansı dini inancda olduğu niyə biz bilməməliyik? Və yaxud da onun hansı millətin nümayəndəsi olmaq niyə bilməliyik? Bu uzun illər Azərbaycanda xalqımızın başına gətirilən oyunlarda iştirak edən yerli məmurların böyük əksəriyyəti məsələ bu etnik mənsubiyyəti şübhəli olan adamlardır ki, ya ailəsində erməni var, ya rus var, ya yahudi var, ya alman var, ya başqa bir millətin nümayəndəsi var ki, açıq-açığında Azərbaycan xalqının və dövlətin maraqlarına birmənə şəkildə xidmət eləmir. Hüquqlardan sui-istifadə ilə bağlı Konstitusiyanın 24-cü maddəsinə əlavə edilən bu cümlədir. Hüquqlardan sui-istifadə yol verilmir. Hüquq nədir, sui-istifadə nədir? Sui-istifadə başqasına qarşı yönəlmiş hərəkətdir. Bir adama sui-qəsd edə bilərsiniz, hakimiyyətdən sui-istifadə. Amma hüquqdan necə sui-istifadə? Halbuki konstitusiyada var ki, bir nəfərin hüququ, digər insanın hüququ başlayan yerdə bitir. Artıq burada mən öz, indi bunu necə yozurlar? Baxın, bu hüquqdan sui-istifadə etmək nə deməkdir? Mən bura gəlməmişdən qaba, hüquq ədəbiyyatına bir göz keçirtdim. İstədim bunu başa düşəm ki, nə deməkdir hüquqdan sui-istifadə? Mən bir dənə hüquq ədəbiyyatında hüquqdan sui-istifadə ifadəsində rast gəlmədim. Baxın, bu referenduma çıxarılan məsələlər Konstitusiya Məhkəməsi tərəfindən rəy alınıb. İndi Konstitusiya Məhkəməsi bu hüquqlardan sui-istifadə məsələsini yoza bilərmi? Bu nə deməkdir? Sabah bir partiya, tutaq ki, bir miting keçirəcək. Bir miting keçirdəndən sonra ikinci dəfə gələn həftədə mitingə müraciət edəndə deyəcək ki, sən bu hüquqdan sui-istifadə edirsən, olmaz. Yəni, bu, hüquqların məhdudlaşdırılmasına birbaşa yol açan çox təhlükəli bir maddədir. Hansı ki, Konstitusiyanın 72-ci maddəsində açıq şəkildə yazıb ki, bu Konstitusiyada insan hüquq və azadlıqda hər hansı bir ad altında, o cümlədən sui-istifadə ad altında məhdudlaşdırıla bilməz. O cümlədən vətəndaşın dini və etnik mənsubiyyəti haqqında məlumatı verməyi cinayət hesab edilə bilməz. O cümlədən də ictimai qayda və ictimai əxlaqın pozulması. Məsələ burasındadır ki, əslində baxsan, digər burada da maraqlı məsələlər var. Məsələn, tutaq ki, burada milli sözünü götürüb, etnik sözünü qoyublar. Amma Konstitusiyanın fikir və söz azadlığında milli sözü qalıb. Və bu da özü Konstitusiyada ziddiyyət təşkil edir. Sən bir tərəfdən milli sözünü götürürsən, görünür bunu hazırlayan da bu milli sözündən. Artıq yekunlaşır. Çox sağ olun, dəyərli fikirlərinizə görə biz sizə təşəkkür edirik. Hörmətli tamaşaçılar, biz bugün 26 sentyabr 2016-cı il tarixdə Azərbaycan Respublikasının Konstitusiyasına ediləcək əlavə dəyişiklikləri müzakirə etdik. Qonağımız Azərbaycan Demokrat Partiyasının sədri hörmətli Sərdar Cələloğlu idi və gəlməyən qonağımız isə Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyev idi. Mən elə onun da əvəzində müdafiə elədim referendumun müsbət müddalarını.